Sabah çox möhtəşəm oynayırlar. Qarabağla düzdür 3-3lük bərabərdir. Mən ona çempionluq stresi deyərdim. Qalan 2 oyunda 7-1 Qəbələ, 5-0 imişdi. Bayern Münxen sayağı bir oyun. Aradakı xal fərq elədi ki, Qarabağ utsa belə yenə Sabah qabaqdadır. Sabahın yəni hələ imkanı var. Bir tərəfdən də mən axır bu həmin bu 7-1 olsun, 5-0 olsun da adama elə hiss elətdirir ki, elə bir Sabah Avropadan qayıdıb təzədən elə bir rejenerasiya yığıb bura köklənə belə liqaya fokuslanıblar, necə deyirlər. Yəni biz əslində Qarabağdan gözləyirik ki, Qarabağ oranı qutarsın, qayıtsın, burada böyük hesablı yenə oynadı ya, amma Sabah da gedə qalmadı da, elə bir 6-0-ı gördü. Onun elə bir cavabı kimi göstərdi ki, yəni biz də bacarırıq. Biz prosta sıxmırdıq o qədər. Yox, imişli oyununda elə şey dedi, şərhçi dedi ki, son 8 oyunun 5-də ilk hissəni 3-0, yəni 3 top vuraraq qutarıblar. Yəni dəhşət bir nəticədir də. Yəni Sabah sən demə, indi mənim başa düşdüyüm oymuş ki, o Qarabağın da Avropadan qayıdacağı, sonra da tempo artıracağını fikirləşib, onu planlaşdırıb ki, bunlar qaydanda biz başa-baş gedəndə orada biraz enerjimizi saxlayaq. Qəbələ o 7-1 biraz şeydir, özünün də Dambanovskası şeydə dedi, konferansda dedi ki, biz onları 120 dəqiqə kubokda yormuşduq deyə. Liqada da yəni 3 gün, 2 gün arayla onlar o qədər ağır oyunları oynaya bilməzlər, onu bilirdiyi dedi. İmişli yenə yaxşı oyun oynadı, açıq oyunda bir dənə gol buraxdı səhv eləmirəmsə. Yəni İmişli yaxşı oyun oynadı. Sabahın həm penallar, həm küncdən vurdu, Solvetin qolu uzadı var. Yəni o əslində yenə olsaydı oyun 1-0, 2-0 qutara bilərdi, amma bir anda yenə Sabahın oyunun axırına yaxın simit salmalıdır. Yəni bilirsən, yəni başa düşürsən ki, yəni fasilə vermək, bir aramla gözləmək zad yoxdur Dambarovskasda. Özünü tamam yəni düzgün planlaşdırıb.